Facebook'da hökumətə sərt tənqid edən müraciəti yayılandan sonra ikinci qrup Əlil Talib Bəşrovu işdən çıxarıblar. Çəkinirlərmi və s. və ilaxır bunu kimi şeylər ki, bizə başqa şey gələr, dövlətdən belə deyim, təzik olar. Ona görə özlərini suğurtalamaq üçün artıq mənə dedilər ki, səninlə əmək müqabiləsini bitiririk, sən çalışa bilməzsən burada. Əsnət. 37 yaşlı Talib Əşirov deyir ki, 3 uşağı və xanımına özü baxır, işləməyə məcbur idi. Nazirin əlillik müavinətləri alanlara 190 manatlıq yardım düşmür deməsi onu qəzəbləndirib. Sahil Babayev, Sosial Müdafiə Naziri. Çox, çox gözəl açıqlama etdiniz ki, yardımın kimlərə şamil olmağına barədə. İkinci qrup əlilər. Bax, yoxdur. Görürsən mi? Bu vəziyyətdə ikinci də çalışırsın. Nətər olur ki, mən ikinci qrup əlil olaraq 230 manat, 230 manat siz mənə pensiya verirsiniz. Məndən başqa da evdə heç kim işləmir. Mən özüm ikinci də işləyəm. Çox məmurların da villalarında çalışmışam. Haradan alırsınız? Xalqdan mənimsəmişsiniz. Bir çoxları onun çıxışını bəyənsə də, məmurlara qarğış etməsinə irad tutanlar da olub. Mənim 230 manat alacağım məvacibi mən hara xərcləyim? Evladımın savadına mı xərcləyim? Evladımın produktuna mı xərcləyim? Evladımın paltarına mı xərcləyim? Mən özümə bir dənə köynək ala bilmirəm. Neçə ildir? Bax, bundayam. Artıq 3 ildir. Nazir Sahil Babayev isə bu günlərdə keçirdiyi mətbuat konfransında deyib ki, məqsəd ilk növbədə heç bir gəlir yeri olmayan ailələrə yardım etməkdir. Talib Bəşirov 16 yaşında yaşadığı Sərhəd rayonu Qazaxda minaya düşüb, qolunu itirib. Deyir ki, bununla belə ruhdan düşməyib. Çalışdım ki, özümə bir həyat qurum. Ki, mən də başqaları kimi yaşamaq istəyirəm. Həqiqətən bunun amacı ilə çaba göstərdim. Yəni, tikintidə əziyyət də olsa, əziyyətlə də çalışıram. Çox üzr istəyirəm. Ailə qurdum, 3 dənə evladım var. Hal-hazırda bir otaqlı evdə yaşayıram, gördüyünüz kimi. Yəni, çox çətindir. Mən xahiş edirəm, bir dənə indi gətirsin, mənə gətirsin, get-gətir o şey, protezi. Ki, görün, nə vəziyyətdə işləyirəm. Bəli, mən qış aylarında, məsələn, yanvar, fevral, dekabr aylarında işləyə bilmirəm. Çox çətinlik çəkirəm. Bu qolum, sol qolum amputasiya olduğuna görə, mən ona görə deyib, mənim işlədiyim bundan çörək qazanıram. Ailəmə bundan. Talib Bəşirov ümidlidir. Deyir ki, dəmirçiliyi yaxşı bacarır, iş tapacaq. Amma hələlik 230 manatla 3 uşağı karantindən çıxarmaq asan olmayacaq.